Həftədə baş verənlər bəlkə də bu ilin anonsu oldu. Biraz əvvəldən başlayaq. Rusiyanın müdafiə naziri Şoygu Azərbaycana gəldi. Bu sıradan bir protokol səfəri kimi də sətiraltı və ya səfəraltısı kifayət qədər olan bir hadisə kimi də qiymətləndirilə bilər. Bütün hallarda müdafiə nazirinin səfəri həmişə xüsusi diqqət tələb eləyir. İllah da indi. Rusiyanın apardığı yeni dostluq və yeni yoldaşlıq siyasəti fonunda. Niyə yeni? Ona görə ki, bu siyasətin kökündə məcbur etmə amili dayanır. Yəni sən mənimlə dost olmalısan. Əks təqdirdə, bax, bütün dünyanı da narahat eləyən bu əks təqdirin nəyi və ya nələri nəzərdə tutmasıdır. Rusiya Müdafiə Nazirinin Azərbaycana səfəri ilə bağlı müxtəlif mülahizələr səslənib. Analitiklər bu səfərin demək olar ki, boş yerini saxlamayıblar. Amma biz axtardıq və tapdıq. Azərbaycan və Rusiya Müdafiə Nazirlərinin görüşünün əhəmiyyətini şübhə altına almaq təbii ki, düz olmazdı. Ona görə ki, hələ Azərbaycanın Müdafiə Naziri Zakir Əsənov nazir postunda ilk oturaq müsahibəsini ayrıca verəndə eyham vurmuşdu ki, NATO ilə əməkdaşlıq etsəydi, bəzi obyektiv səbəblər Rusiyanın rolunu qaçılmaz eləyir. Məsələn, nazirin bu fikirlərini xatırlayaq. Rusiyadan söhbət gedirsə, Rusiya Federasiyasından söhbət gedirsə, bizim yaxşı əlaqələrimiz var, bunların inkişaf etdiririk, bizim həm hərbi təhsil, hərbi texniki əməkdaşlığımız var, ümumiyyətlə təcrübə mübadiləsi var. İkinci tərəfdən təbii ki, bizim ordunun inkişafında biz NATO-nun təcrübəsindən geniş istifadə edirik. Və buna bizə imkan yaradır ki, bizim müasir təcrübədən istifadə edərək ordumuzda tətbiq edir. Bizim təhsil sistemimiz sənədləşmiş işləndir NATO standartları ilə. Ancaq bir çətinliyimiz də var. Çətinliyi ondan ibarətdir ki, NATO dövlətləri bizə silah satmırlar. Ona görə biz tam şəkildə bu standartlara keçmək üçün təbii ki, NATO silahı əldə etməliyik. Ancaq dünyada ikili standartların olması burada bir üzə göstərir. Ona görə ki, ermənilər Azərbaycana təcavüz ediblər, 20% torpaqlarını işğal ediblər, ancaq Azərbaycana NATO silahı satılmır. Bu baxımdan Rusiya və Azərbaycan nazirlərinin qarşılıqlı səfərlərinin təbii bir hal olduğunu anlayırıq. Lakin bu səfərlə bağlı ümumiyyətlə toxunulmayan səfəraltı, sətiraltı məqamlardan danışacaq. Bir müddət əvvəl Həştərxanda Xəzəryana Dövlətlərin Samitində belə bir qərar da qəbul edildi ki, Xəzərdə regiona aid olmayanların hərbi mövcudluğuna yol verilməyəcək. Əslində bu bəyanat bir mənalı olaraq Rusiyanın əlinə işləyirdi və bu sənədin ardınca Moskvanın Xəzər sularında və Xəzər sahili dövlətlərdə xüsusi fəallıq nümayiş etdirəcəyini gözləmək lazım idi. Bu da baş verdi. Həmin samitin toxunduğumuz tərəfinə Birləşmiş Ştatların dirəyi yadımızdadır. O zaman Amerika Birləşmiş Ştatları açıq şəkildə bəyan etdi ki, bu qərar onun Azərbaycanla Xəzərdəki əməkdaşlığına təsir etməyəcək. Sergey Şoygu Azərbaycana məhz bu həndəvərlərdə gəldi. Rusiya hərbi dəniz qüvvələrinin Xəzər donanmasının gəmiləri də Bakı sahillərində bu həftə oldular. Hərbi gəmilərin dost niyyətli olduğu deyilir. İnanmaya bilmərik. Hətta burada Azərbaycanlı həmkarları ilə bir futbol da oynayacaqlar. Bu, Rusiya hərbi gəmilərinin Xəzərin Bakı sahillərinə 2013-cü ildən bəri ikinci səfəridir. Və məncə birinci dəfə ki, ajitajın indi olmaması artıq qonaqlara biraz vərdiş eləməyimizdən irəli gəlir. Rusiyalı nazirin və hərbi gəmilərin səfəri bir səfərdən daha artıq mövzu verir. Məsələ burasında da ki, oktyabr 14-də Birləşmiş Ştatların 6-cı donanmasının flagmanı olan Mount Whitney komanda qərargah gəmisi Qara dənizə, Batumi limanına yanalıb. Qara dəniz akvatoriyasında vaxtı ilə Atlantik Hind okeanında əməliyyatlarda iştirak edən döyüş gəmisinin mövcudluğunun Moskva üçün nə dərəcədə təhlükəli olduğunu elə rusların narahatlıq dolu etirazları göstərir. NATO-nun bu gəmisi artıq bir dəfə 2008-ci ildə Rusiyanın Gürcüstana hərbi müdaxiləsi zamanı Poti limanında olub. Doğrudur, o zaman humanitar yüklə. Bu dəfə isə Mount Whitney-in heyəti Gürcüstan sahil mühafizəsi qüvvələri ilə birgə təlim məşqləri ilə yanaşı mədəni kütləvi tədbirlər də keçirəcək. Daha doğrusu, konsert verəcək. Məsələn, bizdə Rusiya donanmasının Azərbaycan hərbi dənizçiləri ilə futbol oynaması kimi. Qara dənizdə Amerika konserti, Xəzər dənizində Rusiya futbolu. Qapı isə deyəsən birdir.